5 yıl sonra ne olacağını ben size diyebilirim. 5 yıl sonra bu bölgenin, bu dairenin sakinleri, özleri beni bırakmayacak. Yanvar ayının 22-sində seçki qabağı təşviqat kampaniyası çərçivəsində 35 saylı Xətai 3-cü seçki dairəsindən millət vəkilinə namizəd Rauf Arifoğlu Mehmandarov küçəsində sakinlərlə görüş keçirib. Görüşdə Rauf Arifoğlu hər kəsi seçki prosesində iştirak etməyə çağırıb. Bildirib ki, bəlkə də ötən illərin acı təcrübəsi ilə seçkidən küsmüsüz, ancaq hər şeyi dəyişmək üçün seçkiyə qatılmaq önəmlidir. Rauf Arifoğlu onu da qeyd edib ki, seçki prosesi başlayandan etibarən bölgəni araşdırıb, öyrənib və dəqiq rəqəmlərlə hər bir problemdən məlumatlıdır. Mətbuat bir güzgüdür və biz bu güzgünü bir aydır ki 35 saylı Xətai 3-cü seçki dairəsinə salmışıq. Yazdığımız məsələlərə dövlət operativ reaksiya verir, deyə Rauf Arifoğlu qeyd edib. Namizəd onu da bildirib ki, əhalinin yaşadığı bütün çətinlikləri əhatə edən platforma hazırlanıb. Arifoğlu'nun vəkili Profesör Salih Məmmədov da seçki platformasında qaldırılan məsələləri açıqlayıb, xalqı ona səs verməyə çağırıb. Namizəd isə əlavə edib ki, xalqın dəstəyi ilə seçilərsə, pensiya yaşının aşağı salınması, uşaq pulunun bərpası, doğuma görə bir dəfəlik müavinətin artırılmasını Milli Məclisdə qaldıracaq. Öz deputat maaşını isə bu bölgədən olan imkansız tələbələrin təhsilinə xərcləyəcək. Mən qərara gəlmişəm ki, deputatlıqdan aldığım maaşın tamını tələbələrə sərf edeyim. Mən tələbə oxudacağım. Və mən əlimdə olan o mandatı, jurnalist mandatını sizdən alacağım səslərlə, deputat mandatı ilə birləşdirərək, o güc vasitəsilə sizə xidmət eləmək istəyirəm. Rauf Arifoğlu parlamentdə icbari sığorta məsələsini, xərçəng və şəkərli diabet xəstələrinin pulsuz müalicəsinin reallaşmasını da qaldıracağını deyib. Qeyd edib ki, xalqdan gələn təklif və tapşırıqlar Milli Məclisdə səsləndiriləcək, aidiyyatı dövlət qurumları qarşısında qaldırılacaq. Namizəd ötən bir aylıq seçki prosesi dövründə Xətai rayonunda işıqlandırılan problemlərdən və görülən işlərdən danışıb, növbəti 5 ildə də həm millət vəkili, həm də media olaraq vətəndaşları tək qoymayacağını bildirib. Sakinlər də bir media rəhbərinin onların seçki dairəsindən namizəd olmasından məmnun olduqlarını deyiblər və bundan yararlanmaq üçün onun deputat seçilməsinin vacibliyini vurguluyublar. Onlar Rauf Arifoğlu'nun seçicilərin görüşə gəlməsini yüksək qiymətləndiriblər. Şəxsən mən özüm şahid oldum. Bak, iki qardaş, sizin jurnalist həmkarlarınız. Yarım saat 40 dəqiqənin içində 2 ildə su idarəsini qanadəkdə həll eləmədiyi məsələni həll elədilər. Dedim, əhsən, halal olsun Rauf, bəlləmə ki, bunda belənsi təşkilatçılıq qabiliyyəti var. İki jurnalistimiz bir saat içində aylarla həll olmayan məsələni bir saatin içində həll elədi. Bu dairədə mənim 30 jurnalistim çalışacaq.